Salam, hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilərimiz, bu gün sizə Xırdalan şəhərinin tam mərkəzində çox möhtəşəm təmirli, hazır mənzil, dərhal alıb köçüb yaşaya biləcəyiniz bir ev təqdim edirəm sizə. Ümumi sahəsi 55 kvadrat, kupçalı bir mənzildir, ipotekada yararlı bir mənzildir. Qonaq otağı və qonaq otağının baş istiqamətində yerləşir mətbəximiz. Mətbəx mebeli tam şəkildə quraşdırılıb, bütün aksesuarlar tam yaşayışlı bir binadır. Onu da qeyd edim. İki sürətli lifti, geniş həyəti mövcuddur. Heydər Əliyev Prospekt yolunun kənarında yerləşir. Videomuzu axırına dinləyin ki, prospekt yolu sizə göstərəcəm. Təmirdən sonra mənzildə yaşayış olmayıb. İki otağa düzəlməyinə baxmayaraq çox əla proyektdir, çox əla bölünüb mənzil. Gördüyümüz kimi qonaq otağı enli və genişdir. Giriş qapısı, belə bir giriş hissəsi var mənzilimizin. Burada yataq otağı yerləşir. Belə bir geniş yataq otağı. Gördüyümüz kimi bütün mebel dəsələri hazırlanan sığışacaq bura. Sadəcə veşinizi, əşyanızı yığıb girib yaşaya bilərsiniz. Burada eyvan plastiklə gördüyümüz kimi bağlanılıb tam şəkildə eyvanı. Mən sizə mərkəzi yolu göstərim, Heydər Əliyev prospektini. Baxın, buradan şəhərə gedən marşrutlar hərəkət edir. Onu da qeyd edim. Gördüyünüz kimi buradan hərəkət edir. Təzə bazar, bağça, məktəb, 2 nömrəli, 9 nömrəli məktəblər tam yaxınlığında yerləşir. Yerləşmə yeri çox əla bir yerdədir. Dosta, qardaşa qismət olunası bir evdir. 55 kvadratlı iki otağa düzəlmə bir mənzildir. Mənzilimizin qiyməti 99 min manatdan ibarətdir. Real alıcılara real endirim olunacaq. Burada yerləşir sanitar qovşağı. Geniş belə asma tavanına yığılmış sanitar qovşağı yerləşir. Liftə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olmağı unutmayın ki, yeni evlər, mənzillər çəkdiyi üçün səvildişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu günə bu qədər, sağ olun.